Azəriqaz Səyyarasan xidmət çərçivəsində növbəti 30 gün ərzində Zabrat qəsəbə sakinlərinə xidmət edəcək. İstehlakçılar bu layihə çərçivəsində ümumilikdə 20 növ xidmətdən yararlana bilərlər. Bir ay müddətində xidmət göstəriləcək ki, istehlakçılarımız itirilmiş və zədələnmiş xatların bərpası, bloka düşmüş xatların bərpa olunması, abunət məlumatlarında dəyişikliyin edilməsi və daxil olmaqla 20 növ xidmətdən yararlana biləcəklər. Əsas hədəflərdən biri də regionlarda açılacaq Asan Kommunal Mərkəzlərində Azərqaz İstisad Birliyi tərəfindən müvafiq xidmətlərin təmin edilməsidir. Artıq cari ilin sentyabr ayının 3-dən etibarən Azərqaz İstisad Birliyi tərəfindən Respublika ərazisində fəaliyyət göstərən və xüsusi tərtibatda hazırlanmış səyyar Asan avtobus və qatarlarda xidmətlər göstərməyə başlayacaq.